Axşamınız xeyir, dəyərli izləyicilərim, sizə Grand Yaşayış Kompleksində satışa çıxmış çox gözəl 3 otaqlı 143 kvadrat sahəsi olan mənzili yaxından tanış edəcəm. 27 mərtəbəli binanın 12-ci mərtəbəsində bu mənzil satılır. Grand həyat haqqında çox şey danışmaq olar, amma sadəcə onu deyə bilərəm ki, çox səviyyə bir kompleksdir. İçində yaradılmış şərait, yəni adam özünə, doğulmasına məsləhətdir, yəni burada ev almaq. Üçüncü mərtəbədə oyun parkı var, parkovkası var, hər şey yüksək səviyyədədir. Bu mənzilin təmiri də çox gözəl, zövqlə təmir olunub və satılır. Hal-hazırda mənzilin mən sizə ümumi proyektini görsədim, otaqları görsədim, qərar seçim sizin olsun. Giriş səsindəyik, bura holdu, giriş səsi istif oldu. Burada böyük bir dolap yığılıb. Özəlliyi odur ki, iki dənə sanuzeli var, hamam otağı var. Yəni birinci bax sanitar qovşağıdır girən kimi. Bunun da təmirinə, kafelərin rənginə baxın özünüz. Məncə bəyənəcəksiniz. Çünki zövqlü təmirdir. Bu hissədən keçən kimi yerə vurublar parket. Qəşəng bir parket növü vurublar yerə. Şəffaf aboylardır, adamın ürəyini açan, çılçıraq, tavan və burada ikinci hamam otağıdır. Buna da bir yerdə baxaq. Hazır bir hamam otağı. Hər bir şey qoyulub, moydadır, vannası, şulkası, asma tavan, pavisnoyu, yer isti, granitdir. İndi isə koridordan otaqlara keçək. Gəlin birinci mətbəxdən başlayaq. Ən əsas hissələrdən biridir. Mətbəxin genişliyinə baxın. 143 kvadratı görün necə proyekt olaraq bölüblər. Mətbəx mebili quraşdırılıb. Özü də qəşəng bir mətbəx mebilidir. Rəng tonlarını görürsünüzsə evə uyum sağlayıblar da, uyğunlaşdırıblar. Balkona çıxışı var mətbəxdən. Gəlin çıxalım balkona. Təmirli bir eyvan, kombi, qaz sayğacı, hər bir lazım olan təchizat evdə qoyulubdur. O isə sakinlər üçün, yəni bu mənzillərdə yaşayan ailələr üçün oyun parkıdır. Yəni evdəkilər rahat gedib orada, bir gün vaxt keçirə bilərlər də. Neçə hektar ərazisi var, hörmətli izləyicilər. Üçüncü mərtəbədə lifti vurursan, kulturunu getdin orada, uşaqlı gəzdirdin, ondan sonra kartla qalxırsan mənzilə. Keçək sizə, mən yataq otaqlarını göstərdim. Bu arada mənzilə təmir zamanı qoyulan qapıların rəngi də çox ləzzətlidir, qəşəkdir. Hündürlüyünə baxın. Deməli, bu bir yataq otağıdır. Hazır bir yataq otağıdır. Parket, aboy, lüstur, kondisionerin yeri. Hazır bir yataq. Bu isə zal olacaq. Zalın qapısından görürsünüz ki, qoşa qapıdır. Keçək zala. Yaxından tanış edeyim mən sizi zal otağı ilə. Burada da eynən pərdə, lüstur asılıb. Sadəcə bura uyğun bir dənə əşya seçərsiniz. Onda da evin sahibinə gəlib deyərsiniz ki, 290 minə versəm, mən də mebel almalıyam. Orada mənə biraz indirim elə. O da təbrik eləyəcək. Keçək digər otağa. Bu otağı da sizə göstərdim. Salıncı, yəni yataq otağıdır. Bu otaqda olduqca ürək açan bir otaqdır, dəyərli izləyicilərim. Başqa bir şey qalmadı. Hər şey zaten bəllidir, görürsünüz. Nömrəmlə əlaqə saxlayın. Bu mənzil gözəl bir mənzildir. Almaq niyyətiniz olsa, mənə şəxsən zəng eləyin. Görüşək mənzildə. Allah xeyrinizi versin. Kim almaq istəsə. Təşəkkürlər. Sağ olun, var olun.